Qəbələ rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində Aydın Qışlaq kəndi ərazisində qanunsuz ov eləyən şəxs saxlanılıb. Həmin şəxsin rayonun Zarağan kənd sakini Şakir Hacıyev olduğu müəyyən edilib və o polis şöbəsinə gətirilib. Həmin şəxsdən ovladığı qırqovul və bum markalı ov tüfəngi götürülüb. Faktla bağlı araşdırma aparılır. Mən Hacıyev Şakir Yaman oğlu. Ova getmişdim, qırqovul atdım.